Cəlləbad qədərini uzun təpəkən sakini, Hüzeyb Xayam, Bacba oğluyum. Mən öz oğlumu Hüzeyb Xayam, Cəlləbad qədərini ürəyində hərbi şəyə yola salmışam. Qulluq edirdi. 11 ayın əsgəri oldu. Qulluq edirdi, heç bir şikayəti də yox idi. Və Mopskaya da gəlmişdi. 10 günlük Mopskaya da gəlmişdi. Yanvar, Nekava, Oktyabr. Olsun yanvarın neçəsini yola saldım, getdiyim. Və çox mamun idi, xidmət də edirdi. Hələ deyirdi, hatta mən qalacağım mən. Hərbdə işləyəcəm, qulluq edəcəm. Mən yaxşı, öz həyətində yaxşı. Çox təəssüf ki, Martın 23-ü, 2018-ci il, Martın 23-ü mənə dedilər ki, bəs budur, şəhid olub olmuş. Minəyə düşüb, şəhid olub. Gəldilər, təqdim elədilər, biz də gətirdilər, meyidilər. Mənə bayraq da təqdim elədilər, şəhid edilər. Bir iki aydan sonra özüm də xəstə adam, yoldaşım xəstə adam. Və iki aydan sonra dedilər ki, buna şəhidliyi düşmüşsünüz. Nəyə görə? Bilmirəm mən, valla. Bu gedib mən də öyrənmişəm, yazmışam ki, öyrənmişəm ki, mənə nə desələr yaxşıdır. Bu səhər saat 9 idi aralarda, gedib postu yoxlayıb. Gedib yoxlayıb, qaydan baş, gəlib bu qadağan olmuş torpağa girib. Orada minəpart deyib, iki dəfə üzrə minəpart deyib. Baldır hissəsindən minə düşür, şəhid olmuşdur. Niyə? Bizim hörmətimiz budur, öz şəhidimizə şər atırıq, girib öz gedib, girib. Oğlunuz oradan sizə əlaqə saxlayanda hansısa bir şikayəti olurdu mu? Yox, yox, xanım. Mən şikayət sadı olmayıb, biraz da sevinirdi ki, deyirdi, hər danışanda da, gələndən də sonra deyirdi ki, mən qalıb hərbidə işləyəcəm, hərbidə qulluq eləyəcəm. Heç bir şikayətimiz olmayıb. Bəs siz haram müraciət elədiniz o şəhidli statusundan bağlı? Siz ki, konkret hansı səlahiyyətli şəxs o cavabı verdi ki, sizin oğlunuza şəhidli düşünün? Valla, ara yazıram. Yox, ümumiyyətlə, bax siz o şəhidliklə dediniz, müraciət elədim, mənə dedilər ki, bəs düşündə. Bax, ona hara müraciət elədiniz, hansı əliyyət quruma müraciət elədiniz? Cəlləbad rayonunda hərbi komissarlığına getdim. Dedim, bəs budur, bu şəhidli statusu deyirlər, kağız verməlidir, kart verməlidir, uşaq adına. Deyir, yox, sizin uşağınıza düşmür. Kim dedi o sözü sizə? Hərbi komissar. Siz ondan sonra hansı addımlar atdınız, neynədiniz bana ayrı olaraq? Ondan addım hara, səsim, mən kasıb adam, savasızam, orta təhsiləm. Mənim elə adamım da yoxdur, kasıb adam. Heç nə, gəlib yazıram, heç, rayondan yazıram, buradan yazıram, heç, küçələrdəyəm, gedib bağlayam özüm. Burada orada işləyirəm, olanı da yazıram, telegrama da buradan koyuyorum. Hara müraciət eləmişsiniz? Bax, hansı qurumlara müraciət eləmişsiniz? Prezidentə də yazmışam. Bütün məmurlara yazmışam mən. Evdə də hamısı yazıb, qalırlar. Hamı evdədir. Hamıya yazıram. Bu dəqiqədə fakt yazıram. Mən dedim, 15 manata işləyirəm ancaq. Baklarda günümü keçirdim, 5-lə dolarımdan yazıram. Xahiş edirəm, bundan köməkliyə eləsin bəndə. Bu tələbiniz nədir, nə istəyirsiniz? Mən ancaq tələbim, Mehriban xanımdan mən ev istəmirəm, eşi istəmirəm, maşin istəmirəm. Mən uşağımın haqqını istəyirəm. Bir də şəhidlik, quru şəhidlik statusu istəyirəm. Şükür Allah, evim də var, eşim də var, öz əlmətimlə eləmişəm. Dolanırıq, biz yaxşı. Ancaq uşağımın qanını batmasın. Şəhər atmasınlar uşaqlar. İndi orada nə olub, Allah biləcək. Siz hansısa bir, yəni, hərbi hissədən kimdənsə maraqlandınız mı həmin gün hansı hadisə konkret baş verir? Yox, heç kimdən maraqlanmamışam. Yəni, sizə hansı əsası gətirdi? Elə miydi? Gətirdilər ki, oğlunuz şəhid olub və s. Yəni, bir hansı şəraitdə, nə durumda... Hansı şəraitdə elə danışdığım kimi deyiblər, postu yoxlayınız, gedib minəyə düşür. Bundan bağlı şahidlər var mı? Özdə bu İstəkançı idi, minə axtaran idi bu oğlan. Saldat, öz oğlan. O özdə 9-11 ay saldat idi.
Yəni həmin o mina, həmin o üzrə mütəxəssis idi deyirsiniz, düzdürmü? Yox, mütəxəssis 11 ayın saldatı necə mütəxəssis olacaq? Yox, yəni ki, sözüm olan ki, yəni ən, deyirsiniz, mina axtarır. Yəni ən azından o ona işi bir az da olsa bilirdi də, bacarırdı bu işi. O özü biləcək bəlkə, 11 ayın əsgərdir, bəlkə bacarırdı. Bu postu yoxlayanda olubdur. Yəni bunu bacaran adamın deyib ora düşməyə biraz şübhəli deyilmə? Mən onu demək istəyirəm də, yəni. Onu şübhələnirəm də, baş verir. Elə mən də sözüm olar ki, məsələn, 11 ay deyirsiniz ki, 11 ayın əsgəri, o bizə deyirsiniz ki, mina axtaran olub da. Yəni bu, o özü, o cür şeyə ən azından müəyyən qədər biliyi olan adam gedib bilə-bilə ora girərmi, yəni? Yox, yox, biraz girməz. Ora girməz. Çox təəssüf ki, bu necə olub, bilmirəm. Onun yanında da kim olub, kim olmayıb. Sizə heç bir açıqlama vermir. Məlumat olmayıb. Bir dənə sənəddə yazıblar, mən üçün göndəriblər ki, güya onun yanında filankəs, filankəs olub, onun yanında olub, filankəs də, filankəs olub, məzuniyyət də olub o vaxtı. Bu necə şeydir, mən bilmirəm, o şeydir. O kimə deyim dərdim, harada deyim. Deyirəm də xeyri yoxdur, bir skamekələrdə canım çıxmışdır. Kilə yaxın vəziyyəti səkiləm. Nazirliyə müraciət eləmişsiniz, Müdafiə Nazirliyinə? Nazirliyə də getmişəm. Bir də xahiş edirəm, Mirvan xanımdan, Prezident İlham Əliyevdən. Mənim uşağıma şəhidli status verirsin. Mən demirəm ki, bu mənim övladımdır. Mən o vaxtdan bəri ancaq bu küçələrdəyim. Aşağıdır. Azərbaycan xidməti edir, də vətən yolunda gedir. Biz şəhidlərə belə yanaşırlar.